2024-cü ilin dövlət büdcəsindən təkcə güzəşli kateqoriyadan olan 20 minə yaxın uşağın ali və orta təhsilinin tam ödənilməsi üçün 39,7 milyon manat vəsait sərf olunacaq. Bəs bu kateqoriyaya kimlər daxildir? Uşaq pulu adlı termin bizdə yoxdur. Sadəcə olaraq bu adla hansı güzəşlər tətbiq olunur, hansı güzəşlər nəzərdə tutuludur. Dövlətin ünvanlı sosial yardım proqramı var. Yəni, o vəsait hansı ailəyə lazımdır? Mən hesab edirəm ki, bax, bu ailələr birinci ön plana çəkilməlidir. Şəhid ailəsi, tutaq ki, müharibədə əlil olub, onların ailəsi. Bax, bu baxımından dövlət tərəfindən bu tədbirlər həyata keçirilir. Və xüsusi olaraq isə təhsil alan gənclər. Təhsil alan gənclərin deyək ki, daha böyük dəstəyə ehtiyacı var. Millət vəkili bildirir ki, bu güzəştlərin əhatə dairəsinin genişləndirilməsi vacibdir. Başlıca məqsəd o sosial deyək ki, güzəşt etmək, ünvanlı sosial yardım göstərmək və sonradan isə həmin vətəndaşlarımızın artıq deyək ki, cəmiyyətə aktiv bir fəaliyyətə başlaması daha məqsədə uyğundur, daha önəmlidir. Uşaq pulu adı ilə belə xarakterizə olunan bu vəsaitin verilməsi ünvanlı olsa, hansı ailəyə daha önəmlidir, onlara verilsə, mən hesab edirəm ki, daha məntiqidir, daha düzgündür. Digər tərəfdənsə, dövlət büdcəmizin gəlirləri artdıqca, iqtisadi bizim potensialımız və iqtisadi gücümüz artdıqca, əlbəttə, bu digər kateqoriyalarda şamil olunacaq. Uşaqların sağlam böyüməsi, inkişafı, ixtisaslı kadr kimi yetişməsi üçün dövlət tərəfindən sosial cəhətdən mühüm işlər görülür. Ancaq uşaq pulunun verilməsi gündəmdə deyil. Günel Məmmədyarlı, Ələkbər Baxşıyev.